Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Şuşadan keçən Xankəndi-Laçın yolundakı etiraz aksiyası artıq 18 gündür davam edir. Şuşa ərazisində Rusiya sülh məramlarının nəzarətində olan yolun bir hissəsində etiraz aksiyası azərbaycanlı fəallar və ekologiya üzrə qeyri-hökumət təşkilatlarının üzvləri tərəfindən Qarabağ iqtisadi rayonunda ekoloji terrora son qoyulması tələbi ilə keçirilir. Xankəndi-Laçın yolunda Rusiya sülh məramlarına məxsus 4 minik və 1 təminat avtomobilin hərəkət etməsinə növbəti dəfə şərait yaradılıb. Nəqliyyat vasitəsinin maneəsiz şəkildə hərəkət etməsi təmin olunub. Həmin avtomobillərdən 4-ü Xankəndidən Laçın, biri əks istiqamətə keçib. Bu bir daha onu sübut edir ki, yol aksiyanın keçirilməsinə baxmayaraq humanitar məqsədlər üçün açıqdır.